Bugün Azərbaycan milli qəhrəmanı Mübariz İbrahimovun doğum günüdür. 1988-ci ilin fevralın 7-sində Ləsvar rayonunun Əlavat kəndində anadan olan Mübariz İbrahimov 2009-cu ilin avqustunda gizli rütbəsində hərbi xidmətdə çalışmağa başlayıb. Mübariz İbrahimovun qəhrəmanlığa gedən yolu isə belə olur. 2010-cu ilin iyunun 19-unda gecə saat 23:30 radələrində o tək başına iki ordu arasında 1 kilometrlik minalanmış sahəni keçir. Ermənistan silahlı qüvvələrinin çox sayda əsgər və zabitini gözlənilməz birinci həmlədə məhv edir. Sonra isə düşmənin öz silahlarını özünə qarşı istifadə edərək bir saat onlarla təkbətək döyüşür. Düşmənə ağır itkilərə məruz qoyur, onların zəif cinahlarını üzə çıxarır. Azərbaycan döyüşçüsü səhər saatlarında qeyri-bərabər döyüşdə qəhrəmancasına həlak olur. Ölümündən sonra Azərbaycan milli qəhrəmanı adına layiq görülür. Milli qəhrəman Mübariz İbrahimovun təkcə son məktubu hər bir azərbaycanlı üçün qəhrəmanlıq və vətənpərvərlik məktəbidir. Bəs Azərbaycan vətəndaşı onun üçün canından keçən qəhrəman övladını necə tanıyır? Bu suala cavab tapmaq üçün şəhər sakinlərindən soruşduq. Mübariz İbrahimov kimdir? Sualına cavablar belə oldu. Mübariz İbrahimov tanıyırsınız? Allah ona qəni rəhmət eləsin. Şəhiddir. Əlbəttə ki tanıyırıq. Tanıyıram. Nə bilirsiniz, haqqında nəsə deyə bilərsiniz? Nə deyim, qəhrəmanımızdır. Yox, tanımıram. Mübariz İbrahimov bizim fəxrimizdir. O çox sayda erməniləri öldürmüşdür. Bəli, bizim milli qəhrəmanımız. Mübariz İbrahimov tanıyırsınız? Yox. Milli qəhrəmanımız. Qoy bütün bizim oğlanlar ondan nümunə götürsünlər, onun ruhunda böyüsünlər. Milli qəhrəmanımızdır. Bəli, biləm. Məlumat verə bilərsiniz qısa. Bildiyimə görə Binəqədi Biləcər, nə idi onun? Biləcəri şəhərindəndir. Yaxşı, bilirsiniz bu gün nə gündür? Bu gün Mübariz İbrahimovun doğum günüdür. Mübariz İbrahimov tanıyırsınız? Bəli, milli qəhrəmanımızdır. Niyə tanım, onu kim tanımır? Bütün xalq tanıyır. Bəli. Fikirlərini ala bilərik. Yəni ki, Azərbaycanın fəxri, yəni ki, Çingiz Mustafayev kimi, sonra bir çox bizim milli qəhrəmanlarımız kimi özünü, yəni ki, öz vətəni üçün, öz Qarabağ üçün özünü, yəni ki, qurban verib. Bəli, Azərbaycan Respublikasının milli qəhrəmanı və demək olar ki, Respublikada mən elə ki, 2010-cu ilin adamı seçilmişdir və biz ümumiyyətlə elə insanların ümumiyyətlə həyatdan getməsində çox üzülürük. Mübariz İbrahimov tanıyırsınız? Milli qəhrəmanımızı, bəli. Fikirlərinizi ala bilərik? Fikirlərimiz onun barəsində, fikirlərimiz nə ola bilər? Milli qəhrəmanımızdır. Mübariz İbrahimov. Hə, tanıyıram milli qəhrəman. Bugün nə gün olduğunu bilirsiniz? Onun ölüm günüdür. Niyə tanımıram? Qəhrəmanımızdır. Mübariz İbrahimov, bəli, milli qəhrəmanımızdır. Fikirlərinizi ala bilərik onunla bağlı. Mübariz İbrahimov haqqında nə deyə bilərəm? Onu deyə bilərəm ki, qəhrəmandır da. Bugün, yox. Bugün Mübariz İbrahimovun doğum günüdür. Doğum günüdür. O insan ölməzdir. Daha nə o söhbət vətənin uğrunda getdi. Allah rəhmət eləsin. Mübariz İbrahimov Biləsvar rayonunun Əliyabad kəndində 7 fevral 1988-ci ildə anadan olub. Hərbi xidmətə əsgər kimi gedib, o sonradan gizli kimi qalıb orduda, milli orduda və cəbhə bölgəsində Ağdam rayonunda, sonra Tərtər rayonunda olan hərbi hissələrlə vuruşub. Yəni haqqında ölümündən sonra haqqında bəzi qərəzli məlumatlar yayılsa da ölkədə, sonradan ona lazım olan dəyər verildi həm dövlət tərəfindən, həm də ictimaiyyət tərəfindən.